Çok hoş gelmişsiniz. Bütün hamya bu toydan kısmet olsun, subaylarına kısmet olsun. Arzu edelim. Kardeşim teze gelinimizle, bacımızla hoşbaxt olsun. Allah Teala onlara övlad kısmet eylesin. Çok hoş gelmişsiniz. Sağ olun. Ben de bir kardeş gibi Salahattin Bey ile Reyhan Hanım'ı tebrik edirəm. Bugün onların günüdür. Allah onları hoşbaxt eylesin. Arzu edirəm ki onların ilk evladı oğlan olsun. Uzun ömür sürsünler bir yerde. Koşa qarısınlar. Allah xeyir versin, xoşbəxt yaşayın. Allah Teala iki gəncə dünyanın ən xoşbəxtliyi nazırıram. Reyhan mənim azımdır, mən də onun böyük qardaşım. Onun dünyaları qədər bütün dünyanın xoşbəxtliyi nazırıram. Sağ olun. Sağ olun. Ben birinci dərəcədə musiqiçilərimizə öz minnətdarlığımı bildirirəm. Siz böyük arzularla yaşayırsınız. Allah sizlərə öz arzunuza çatsın. İkinci dərəcədə bu şadlıq evin tikib, yaradıb. Bugünkü gündə bu şəxsiyyətləri, bu qonaqları bu dərəcədə qarşıladığına görə ona öz minnətdarlığımı bildirirəm. Üçüncü dərəcədə mən bəylə gəlinin hər iki tərəfdən olan valideynlərinə, hər iki tərəfdən olan doğmalarına, qardaşlarına, bacılarına xeyir dua verirəm. Biz bugünkü gündə iki qardaş buyurulmuşuq bura, öz atamın adı ilə danışıram. Böyük qardaşımdır, gəlib bizlə bir yerdə Bakı şəhərində yaşayır. Biz də Bərdə şəhərindən buyurulmuşuq bura. Atamın səhhəti biraz narahat olduğu üçün atam iştirak eləyə bilmir. Atamın əvəzi ilə mən hamınızdan üzr istəyirəm. Mən həmi böyük qardaşımın adı ilə, həmi atamın adı ilə xeyir dua verirəm bir qardaş kimi. Allah Taaladan arzum budur ki, bu iki gənci xoşbəxt etsin. Mən baxıram ki, hər iki tərəfdən olan doğmaçılıq, hər iki tərəfdən olan qonaqlar bir ailənin üzvləridir. Bugünkü günə qədər iki ailənin üzvləri bu məclisdə iştirak oldular və xeyr dua verdilər. Bugündən ibarət olaraq bir ailənin üzvüyünə, bir ailənin doğmaları oldular. Həmi siz tərəfdən, həmi biz tərəfdən iki ailə doğmalaşdı, bir ailə oldu. Allah Taaladan arzum budur ki, bu doğmaçılığı, bu dostluğu, bu qohumluğu Allah Taala uzun ömür, can sağlığı versin. Mən də bir qardaş kimi, mən də bir insan kimi, mən də bir ailə sahibi kimi, mən də ata kimi xeyir dua verdim bu iki gəncə. Bəy, bütün dünyanın quruluşu dostluqla bağlanır. Bütün dünya öz saadətinə, bütün insanlar öz saadətinə dostluqla çatır. Həmi bacımla, həmi sənlə bugünkü gündə bir-birinizi bir ömürlük həyat yoldaşı kimi qəbul etdiyiniz kimi hər ikinizə xoşbəxtçilik arzu edirəm. Allah Taala buyurdu ki, dostu olmayan bir şəxsiyyət heç vaxtı vardan dövlətdən danışa bilməz. Vallahi abəy, dostu olmayan bir şəxsiyyət heç vaxtı barı dövləti ola bilməz. Bugünkü gündə qəbul etdiyin həyat yoldaşınla sənə dostluq arz elədim. Sizin dostluğunuzun qarşısında bax, bura toplaşan şəxsiyyətlər, bura toplaşan müəllimlər, başda Seyid Peyğəmbər evladı olmaqla bu dostluq elə bir səviyyəyə gəlsin çıxsın ki, gözəl bir açılan bir çiçək kimi tamaşa edək o qohumluğa, bu doğmaçılığa. Allah Taaladan arzumudur ki, bura toplaşan bu şəxsiyyətlər
sizin evlat muştuluğunuza gelsin çıksın. O muştuluq ya bəy tərəfdən, ya gəlin tərəfdən qarşılansın. Mən bugünkü gündə hər birinizə, bütün gələn qonaqlara öz minnətdarlığımı bildirirəm. Həmi aləmin adından, həmi öz adımdan, həmi də müqəddəs atamın adı ilə. Sizə xoşbəxtlik arzu edirəm. Bugünkü ziyafət Bakı şəhərində, gözəl Azərbaycanın, günəşli Azərbaycanın Bakı şəhərində qeyd olduğu üçün həmi Azərbaycan xalqına xoşbəxtlik arzu edirəm. Həmi də başda siz olmaqla sizə xoşbəxtlik arzu edirəm. Çox sağ olun. Allah sizi xoşbəxt eləsin. Allah Taaladan arzum odur ki, bura toplaşan insanları heç vaxt arzu qarşısında intizarda qoymasın. Bəy, başda siz olmaq şərti ilə bütün saadəti, bütün arzuları sizə arzu elədim. Allah Taaladan arzum budur ki, bizlər dediyi kimi yox, sizlər dediyi kimi həyatınız qurulsun. Sal sənə qurban olum, sal ürəyimin simin. Deyirəm, ay bəy, toyun mübarək olsun. Eşk olsun, eşk olsun. Deyirəm, ay bəy, toyun mübarək, hak yürəkdən desin bu toy mübarək. Oh,
Çok sağ olun mehriban dostlar. Teşekkürler gelir sizlere. Bir daha konaklarımıza oynayan ayaklarınız var olsun dedik. Güzel tebrikler için kardeşimize teşekkürümüzü bildirdik. Ziyafettin kardeşimize teşekkürler gelir. Konaklarımıza güzel dersler için teşekkürümüzü bildirdik. Beyimizi, gelinimizi bir daha tebrik edirik. Hoşbeklik arzu edirik. Mehriban dostlar, hürmetli konaklar. Meclisimizin bu anında ben isterdim. Bəyimizin maması oğlu Bədrəddin bəy, eyni zamanda əmi oğlu Rəhman bəy məclisimizdə iştirak edirlər.
Biz hər ikisini salamlayırıq, istər əmə oğlunu, istər mama oğlunu. Bəli, bu gözəl gündə onların da təbriklərini eşitmək üçün məclisimizin önünə dəvət edək. Onların da gözəl kəlamlarını eşitək, gözəl təbriklərinə biz də qoşulaq, gözəl mahallarla, qonaqlarımızla bax, həm rəqsə dəvət edək. Buyursunlar zəhmət olmasa, Rəhman bəy, Bədrəddin bəy, buyurun. Çox sağ olun. Həmmə, kimi mən göz aydınlığı verirəm. Xoşbəxt olsunlar, ürək istəyin çox olsun. Çox sağ olun. Çox mübarək, xoşbəxt olsun.
Teşekkürler gelin mehriban dostlar her birinize. Gözel rəqslərsiniz, teşekkürümüzü bildirdik. Ve məclisimizin bu anında mən istərdim bəyimizin xalası olanları Salih bəy, Valeh bəy məclisimizdə iştirak edirlər. Böyük məmnuniyyətlə onları salamlayırıq. Ve eyni zamanda mikrofona dəvət edirik. Salih bəy, Valeh bəy buyursunlar xalı olanları. Bir gözəl gündə onların da ürək sözlərini işləyək, təbriklərə qoşulaq. Buyurun zəhmət olmasın. Mənim sözüm olduğu için Allah xoşbaxt eləsin, mehriban olsun. Allah xoşbaxt eləsin, xalama göz aydınlığı veririk. Xoşa qarşı. Nədən buraya? Thank you.
Teşekkürler geldi bir daha qonaqlarımıza. Mehriban dostlar, öz təşəkkürümüzü bildirdik gözəl rəqslər üçün. Doğrudan da məclisimi çox gözəl keçir. Mən qonaqlarımıza öz təşəkkürümüzü bildirirəm və mən istərdim məclisimizin bu anında bəyimizin atasının dayısı olanları məclisimizdə iştirak edirlər. Yavər bəylə Təhmasib bəy bu gözəl məclisdədirlər. Biz musiqçilər adından təbrik edirik, salamlayırıq. Yavər bəy, Təhmasib bəy, buyursunlar. Bu gözəl gündə, şad gündə onların da ürək sözlərini işləyək. Onları da gözəl mahnılarla rəqsə dəvət edək. Buyurun, zəhmət olmasın. Çox sağ olun. Axşamın xeyir olsun. Əziz qohumlar, dostlar. Bugün bizim sevincimizin həddi odu yoxdur. Çünki burada bugün bu məclisdə öz elm sobamızı görürük, əziz qohumları görürük. Burada neçə vaxtı görmədiyimiz dostları görmək elə bir savab iş oldu bizim üçün. Doktor Ələddini salamlayıram buradan. Təsi dahi bizim üçün əziz qohumlardan biridir, el aqsaqqalıdır. El qayğısı çəkən əsil bir kişidir. Onun övladları da çox şükür olsun ki, onun özünü oxşayıblar. Və bugünkü gün üçün mən onların ailəsinə, başda Pəsidayı olmaqla hamısına göz aydınlığı verirəm. Manyaxaliyə göz aydınlığı verirəm, Azərə göz aydınlığı verirəm. Bütün qohumlara göz aydınlığı verirəm bugünkü gün üçün. Arz eləyirəm ki, Allah Teala onlara bir ildən sonra bir gözəl bir övlad bəxş eləsin və o övladın yaşını biz Ağdamda qeyd eləyək. Ağdamın mərkəzində hamı getsin ora, alın açıq, uzaq gedək, şəstirən gedək və mənə belə gəlir ki, bu da olacaq. Bir daha təbrik eləyirəm, bir daha hamıya göz aydınlığı verirəm. Sağ olun. Oh,
sen yarasız, ben sen insan sevirem.